Deməli bura İlqar Məmmədovun yaşadığı binadır. Gördüyünüz kimi bax bu 07-də. Bu 07-də deməli İlqar Məmmədovun yaşadığı binadan kimlər girir, kimlər çıxır, onların hamısını müşahidə edirlər. İçində də bir dənə cavan oğlan oturub, qardaş bütün informasiyaları verir. Eşitdiyimizə görə, aldığımız məlumata görə partiyanın qabağı da, real partiyasının qabağında da bu cür izləmə var. Düşdü, qəşəng.